Bakıdan Sumqayıta gedənlərə şad xəbər var. Sabahdan Sumqayıt-Bakı marşrutu üzrə hərəkət eləyəcək ekspres avtobuslar fəaliyyətə başlayır. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən RTV verilən məlumata görə artıq Neoplanlar Bakı Beynəlxalq Avtovağzal kompleksinə gətirilib. Qeyd olunur ki, avtobuslarda gediş haqqı 80 qəpik təşkil eləyəcək. Sərnişinlər bundan sonra rahat və komfortlu avtobuslardan istifadə edə biləcəklər.